Xoş gördük, hörmətli tamaşaçılar, Real İntervyu efirdədir. Dünən MDB Xaricilər Nazirlərinin Şurasında bəyanat qəbul olundu. Bəyanatda müttəfiq ölkələrin, yəni MDB daxil olan ölkələrin ümumi fəaliyyət prinsipləri qeyd edildi, amma bəyanatın iki maddəsini Ermənistan imzalamadı. Və çox maraqlı məqamdır ki, həm o iki maddə ümumiyyətlə, MDB məkanında fəaliyyət prinsipini, dövlətlərin fəaliyyət prinsipini və xarici təsirlərdən qorunma xarakterli bir məqamlara toxunulurdu. Amma Ermənistan dediyim kimi bu məsələyə qarışmadı və bu məsələdən kənar qaldı. Nədir o bəyanatlar? Oxuyum dəqiqliyinə. Avrasiyada təhlükəsizliyin təmin edilməsi prinsipi və bir də beynəlxalq münasibətlərdə birtərəfli tədbirlərin yol verilməzliyi. Studiyamın qonağı ilə bu məsələni müzakirə edəcəyəm. Siyasi şərhçi Xəyal Bəşirov. Xəyal bəy, xoş gəldiniz. Xoş gördük, təşəkkür edirəm. Tezisi, fikri dedim, bəyanatda o iki maddəni dedim. Gəl o maddələrin açmasını biz müzakirə edək. Nəyi özündə ehtiva edir? Avrasiyada təhlükəsizliyin təmin edilməsi prinsipi. Ermənistan bu məsələyə niyə toxunmadı? Belə bir fikir formalaşdı ki, Ermənistan bölgədə, o cümlədən Qafqaz, Cənubi Qafqazda təhlükəsizlik məsələsində geri çəkilir. Yəni, özünün militarist siyasətini, silahlanmasını və belə deyək, Qafqaza aid olmayan ölkələrdə əməkdaşlığa daha çox can atır, nəinki təhlükəsizliyin qorunmasına. İstəyərdim bu məsələyə sizin də fikriniz bilək. Bilirsiniz, Şöhrət müəllim, mən Ermənistan dövlətinin son zamanlar yürütdüyü söhbət təbii ki, Nikol Paşinyanın hakimiyyətdə olduğu dönəmdən gedir ki, yürütdüyü siyasəti və xüsusilə də bir müddətdir ki, Avrasiya İqtisadi İttifaqının, MDB-nin, deməli, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının, ümumiyyətlə Rusiyanın mövcud olduğu regionda o fəaliyyət göstərən təşkilatların heç bir tədbirində iştirak etmirdi. Müəyyən fasilədən sonra artıq yenidən aktivləşib və Nikol Paşinyanın rəhbərliyi altında Ermənistanın son illər ərzində yürütdüyü siyasətin və xüsusilə də bu səfəri belə qiymətləndirərdim ki, Ermənistan tərəfi Nikol Paşinyanın rəhbərliyi altında Avrasiyada Troya atı rolunu öz üzərinə götürüb. Nə ilə bağlıdır bu? Qeyd etdiniz, Ermənistan həm baş nazirinin, həm xaricişlər nazirinin Rusiyaya səfəri var və bugün artıq hələ də oradadırlar, Moskvadadırlar və MDB dövlət və hökumət başçılarının iştirak etdiyi, xüsusilə də xarici işlər nazirlərinin keçirilən o görüşündə imzalanmış o sənədlərlə bağlı Ermənistanın mövqeyi məhz mənim qeyd etdiyim o məqamı açıq şəkildə özündə ehtiva edir. Ermənistan, biz artıq dəfələrlə qeyd etmişik ki, Ermənistan ATƏT-in Minsk qrupundan əl çəkmək istəmir. Həmin o qrupu yenidən yaratmağa, canlandırmağa çalışır. Nə ilə bağlıdır bu? Həm söz çıxışlarımızda qeyd edirik, həm Amerika Birləşmiş Ştatlarından, həm Fransadan paralel şəkildə onların Rusiya-Ukrayna müharibəsində müharibə apardığı Rusiyadan da Ermənistan imkan tapdığı təqdirdə nəsə qopartmağa çalışır. Qarşıda bizi soyuq qış ayları gözləyir. Təbii ki, Ermənistanın bütün istiqamətlərdə təhlükəsizliyə yanaşı, enerji təhlükəsizliyində hələ ki təmin edən Rusiya dövlətidir. Bu məqamda Rusiya ilə münasibətləri mümkün qədər yaxşılaşdırmaq lazımdır və ən azından bu görüntünü yaratmağa cəhd göstərmək lazımdır. Ermənistan baş nazirinin bu səfəri əslində mahiyyət baxımından o görüşlərə heç bir təsir göstərmək məqsədini daşımır. Məhz o görüşün, yəni Xarici İşlər Nazirlərinin keçirdiyi o görüşün əsas məqamları o iki amil üzərində qurulmuşdur. Avrasiyada təhlükəsizliyin qorunub saxlanması, ümumilikdə Avrasiya məkanında təhlükəsizlik arxitekturasının qorunması ilə bağlı ora yığışan dövlət və hökumət başçılarının öz mövqelərini ortaya qoymaları və eyni zamanda digər bir məqam isə beynəlxalq münasibətlərdə birtərəfli məhdudiyyət tədbirlərinin görülməsindən geri çəkilmək. Bax, təhlükəsizlik məsələsi, bax, Avrasiyada təhlükəsizliyin təmin edilməsi. Dediniz ki, Ermənistanın hal-hazırda nə qədər qaçmağa cəhd göstərsə də, yəni təhlükəsizlik təminatı Rusiyadan asılıdır. Bəli. Həm iqtisadi, həm enerji, həm ilab götürək digər. Bugünkü reallıq hələ ki bunu göstərir. Amma digər yandan da Avrasiyada təhlükəsizlik təmin edilməsi prinsiplərinin qeyd edilən bəyanatın həm maddəsinə qol çəkmir. Bəli, özü də... Yəni, o fikirləşir, yaxud da demək istəyir ki, mənim təhlükəsizliyimi digər ölkələrə, belə deyək, həvalə eləməyə çalışıram, yaxud da həvalə eləyirəm.
Yəni məsələnin kökündə bu dayanmırmı? Bilirsiniz, əslində bu addımları Ermənistanın hazırki mətbuatına nəzər yetirsək, sosial şəbəkələrinə, informasiya platformalarına nəzər yetirsək görərik ki, Avropa istiqamətində həmin o iki müddəanın şərhləri çox intensiv şəkildə aparılır. Yəni Avropanın, Avropadan olan sahiblərinin diqqətinə çatdırmağa çalışırlar ki, biz ora getsək də biz orada hazırda Qərbin maraqlarına zidd olan o iki məqama imza atmamışıq. Nikol Paşinyan Moskvada velosiped sürür və əslində velosiped sürməklə bir tərəfdən Qərbin diqqətinə çatdırır ki, biz bura sadəcə velosiped sürməyə gəlmişik. Amma Vladimir Putinin bir prezident kimi ad gününü təbrik etmək üçün, doğum gününü təbrik etmək üçün bütün o digər dövlət və hökumət başlarından daha çox tələsdi və hələ səfər etməmişdən öncə ad gününü təbrikini göndərdi. Yəni, hər iki tərəfə yarınmaqla, hər iki tərəfə özünü yaxşı göstərməklə əslində öz aləmlərində desək balanslaşdırılmış, amma reallıqda isə flüger siyasətini həyata keçirməyə çalışır. İki o məqamın üzərində mütləq şəkildə durmaq lazımdır. Avrasiya regionunda, Avrasiya məkanında təhlükəsizlik məsələsi o regionda olan dövlətlərin, subyektlərin üzərinə düşür təbii ki, onu qoruyub saxlamaq. Biz bilirik ki, bugün dünyada yeni siyasi düzən formalaşdırılır və həmin o siyasi düzənin formalaşdırdığı məqamda biz kataklizmləri görürük, qarşı durmaları görürük, müharibələri görürük. Bəli, bütün güclərlə çalışırlar ki, bütün bölgələrdə müharibə, bəli, münaqişələri alovlandırsınlar və yenidən parçalanma siyasətini həyata keçirsinlər. Əslində bu parçalanmadır, parçala hökm sür siyasətidir, amma onlar bunu yeni siyasi düzən adlandırırlar. Hər bir halda dünyanın yenidən şəkilləndirməsi prosesində Avrasiya dövlətləri də bu şəkildə toplaşaraq öz mövqelərini ortaya qoyurlar. Təbii ki, bu baş nazir, xarici işlər nazirləri səviyyəsində həyata keçirilir, amma xarici siyasətə, dövlətlərin xarici siyasətinə rəhbərlik edən şəxslər xarici işlər nazirləri olduğuna görə əslində orada xarici işlər nazirlərinin mövqeyidir, o dövlətin mövqeyidir. Dövlətin xarici siyasətlə bağlı mövqeyidir ki, hər bir dövlət öz mövqeyini o şəkildə qoyur. Yəni burada Ermənistan bir daha dedi ki, Moskvada dedi ki, yəni o qol çəkməməyinə bəyanata qoşulmamalı dedi ki, yəni mənim Cənubi Qafqazda təhlükəsizliyi təmin edən Avropadır, Fransadır və biz silahlanmamı davam etdirəcəyik və bizim üçün Avrasiya məkanında, biz Avrasiya məkanı biraz genişdir. Belə Cənubi Qafqazda təhlükəsizlik məsələsi prioritet deyil. Yəni nəinki prioritet deyil, Şöhrət bəy, yəni, əslində bunun açması budur məncə. O təhlükəsizliyə özləri təhdiddirlər. Özləri o təhlükəsizlik üçün təhdidlər yaratmaq planlarını həyata keçirməyə məşğuldurlar. Yəni Ermənistanın baş naziri tamamilə doğru qeyd etdiniz. Bir tərəfdən o görüşdə iştirak edir. Xarici İşlər Naziri də bir tərəfdən o görüşdə iştirak edir. Mən də varam, biz də bu təşkilatlara üzvük deyə mövqe ortaya qoyur. Yəni görüntü xarakterli mövqe ortaya qoyur. Digər tərəfdən də görüşün mahiyyətinə zidd addımlar atır. Və Cənubi Qafqaz Avrasiyanın əsas və ən həssas əhəmiyyətli regionlarından biridir. Biz bilirik ki, Asiyanın Avropa ilə birləşdirən əsas nöqtə bugün Cənubi Qafqazdır. Və həmin o Cənubi Qafqaz kimi həssas bir regionda təhlükəsizliklə bağlı məsələyə qoşulmayan Ermənistanın baş nazirinin və yaxud xarici işlər nazirinin o görüşdə heç bir mənası yoxdur görüşdə iştirak etməsi. Özür dilerim, yəni bu Moskvada bu bəyanata MDB belə tədbirində bu bəyanatın imtinası əslində Azərbaycanla münasibətlərdəki təhlükəsizlik məsələlərinə xəyanət kimi. Yəni Ermənistan yenə də deyirəm Qafqazda kimlə münaqişə aparır? Azərbaycanla. Yəni o təhlükəsizlik bəyanatına qoşulmamaqla Azərbaycana qarşı aqressiv siyasətin davam etdirməyinin bir sübutudur əslində bu. Bilirsiniz, həm Rusiyaya düşmənçiliyini ortaya qoyur. Mən düşünürəm ki, bu məsələdə Ermənistanın atdığı bu addımlarda, sərgilədiyi bu mövqeyə Rusiya mütləq şəkildə cavab verməlidir. Nəyə görə? Çünki faktiki olaraq Rusiyanın masaya qoyduğu o sənədlərin əsas mahiyyət baxımından iki müddəasına Ermənistan imtina etdiyini açıqlamadı. İkinci maddə birbaşa Rusiyanın özünə aiddir. Bəli, yəni, ikinci maddə sanksiyalara qoşulmur. Bəli. Roma statutu Ermənistan tərəfindən təsdiq edilib, ratifikasiya edilib və Roma statutu ilə bağlı faktiki olaraq Ermənistan baş naziri, Ermənistan hökuməti, Ermənistan dövləti Rusiya dövlətinə qarşı və onun siyasi hərbi establishmentinə qarşı, konkret olaraq prezident Vladimir Putinə qarşı mövqe ortaya qoydu ki, həmin o Roma statutu Vladimir Putinin Ukraynada baş verən proseslərlə bağlı həbsini reallaşdırır. Tək onun deyil, bir neçə rəsmi səlahiyyətli şəxsin, o cümlədən də prezident Vladimir Putinin. Yəni Roma statutuna
imza atan və onu ratifikasiya edən Ermənistan öz ona o sədaqətini burada da nümayiş etdirməkdə davam edir. Və mən düşünürəm ki, Rusiya tərəfi, prezident, xarici işlər naziri və yaxud digər şəxslər buna mütləq şəkildə mövqe ortaya qoymalıdır. Və qeyd etdiyiniz kimi, bəli, Cənubi Qafqazda keçmiş münaqişə tərəfi kimi, bu gün də postmünaqişə dövründə Azərbaycanla bəzi mövcud olan problemlərin həlli istiqamətində süründürməçiliyə, pozuculuq siyasətinə yol verən Ermənistan o siyasətini burada da davam etdirməyə cəhd göstərir. Yəni, biz Cənubi Qafqazda bunun açması, bunun bilədim, mahiyyəti bununla bağlıdır. Və Azərbaycanla tezliklə mövcud və reallığı əks etdirən sülh müqaviləsinə imza atmaq niyyətimiz yoxdur. Çünki COP29 tədbiri var öncə qarşıda və həmin o COP29-a ötən il Azərbaycanın ev sahibliyi etməsi ilə bağlı razılıq verən dövlətlərdən biri də Ermənistandır. Yekdil səs çoxluğu ilə Azərbaycanın ev sahibliyinə səs veriblər. Həmin o Ermənistanı, həmin o Fransası, həmin o Amerika Birləşmiş Ştatları və digər dövlətlər. Və mən düşünürəm ki, bu gün Azərbaycana qarşı səsləndirilən bu fikirlər bir daha ondan xəbər verir ki, bu təhlükəli bir mexanizmin Azərbaycana qarşı hazırlanmasıdır. COP29 tədbirinə Azərbaycanın ev sahibinə razılıq vermək və COP29 ərəfəsində Azərbaycana beynəlxalq ictimaiyyətin diqqətlərinin yönəldiyi bir məqamda Azərbaycana qarşı bu şəkildə səfərbər olmaq. Öz aləmində təzyiq göstərib, tələm-tələsi sülhə nail olmağa cəhd göstərdi. Amma Azərbaycan Respublikasının prezidenti COP29 ayrı bir məsələdir. Sülh müqaviləsi tamam ayrı bir məsələdir. Əslində bu özü özlüyündə də belədir. Və bunu bir-birindən ayırmaqla və hədəfləri istiqamətləndirməklə bu məsələdə təzyiqlərin sülh müqaviləsindən bağlı heç bir əhəmiyyətsiz olduğunu ortaya qoydu. Bəli, yəni, əlbəttə. Bu, bizim üçün qırmızı xətlər var. Yəni, Ermənistan bu artıq Paşinyan başa düşür ki, bu təsiri çağı ona şans vermədi, şərait yaratmadı. Ona görə də Azərbaycanın tələb elədiyi müddəalar əsasında o sülh müqaviləsindən getmək məcburdur. Təkcə tələm-tələsik deyil, eyni zamanda Azərbaycanın güzəşdə getməsini istəyirdilər. Və bu təxribat planları, bu tələsiklik, bu Azərbaycana qarşı o təzyiqlər və təsir mexanizmləri məhz buna hesablanmışdı ki, Azərbaycanın sülh gündəliyində, sülh sahəsinin mətnində bəzi məqamlara güzəştə getsin Ermənistana və tələm-tələsik o sülh sahəsini imzalamaqla əslində konstitusiyaya zidd olan bir sülh sahəsi imzalayıb, gələcəkdə istəklərinə uyğun olacaqsa, bunun konstitusiyaya zidd olduğunu ortaya qoyub, həm ümumiyyətlə o sülh sahəsindən imtina etmək, əgər onların maraqlarına uyğun olarsa, həmin o sülh sahəsini qüvvədə saxlamaq niyyətlərini ortaya qoyacaqdılar. Mən düşünürəm ki, bu təxribat planından Azərbaycan, bəli, biz artıq Ermənistanın qarşı tərəf kimi hansı mahiyyətə, hansı məzmuna, hansı ritorikaya, hansı siyasi düşüncəyə sahib olduğunu çoxdan bilirik. Yəni, bu bugünün mövzusu deyil. Və məhz ona görə idi ki, Azərbaycan prezidenti görüşlər zamanı Ermənistanın istəyi ilə ortaya qoyulan bütün o bizim qırmızı xətlərimizə zidd olan məqamlardan həmişə prinsipial şəkildə imtina edib. O cümlədən təkcə Ermənistan deyil, həm də Fransanın və bir sıra digər erməni havadarlarının yəni, ortaya Azərbaycan qoyduğu təşəbbüslər. Burada sübut elədi ki, beynəlxalq koalisiya yaradılmış bu qara qrupçu, nə bilim, Azərbaycan qarşı olan qüvvələrin təzyiqinə Azərbaycan təzyiqinə dözə bilər və hətta cavab da verə bilər. Bəli. Yəni, bu sübut olundu ki, yəni bu təzyiqlər vasitəsilə Azərbaycanın heç bir nəticə əldə edə bilməyəcəklər. Yəni bu sübut olundu. Hətta qarşı tərəfə öz diktəsini yeritmək bacarığında biz nümayiş etdirdik. Yəni bu məsələ çox ciddi məsələ idi və buna görə də Paşinyan artıq Azərbaycanın tələbləri formatında danışıqlara daha çox üstünlük verməyə çalışır. Çünki qurduqları plan həyata keçmədi. Mən, Xəyal bəy, bu beynəlxalq münasibətdə bir tərəfli tədbirlərin yol verilməzliyi məsələsinə də istəyərdim biraz münasibət bildirək. Bu da çox ciddi məsələdir. Ermənistan MDB-də müttəfiqlərinə xəyanət kimi də bunu dəyənləndirmək olar. Belə çıxır ki, MDB-də müttəfiqləri olan istənilən ölkəyə sanksiya tətbiq olunsa və yaxud da ki, ona qarşı hansısa bir iqtisadi tədbirlər görürsə, Ermənistan dərhal digər tərəfində olacaq. Bəli, bir tərəfli qaydada tətbiq edilən o məhdudiyyət tədbirləri, bəli, bunun açması budur. Bilirsinizmi, Ermənistan o görüşün əsas mahiyyəti ondan ibarət idi ki, MDB çərçivəsində, Şanxay Əməkdaşlığı Təşkilatı çərçivəsində, Avrasiya İqtisadi İttifaqı çərçivəsində təhlükəsizliyin təmin edilməsi, yəni orada istinad olunur, o mahiyyətə, yəni o müddəaya nəzər yetirəndə görünür. Eyni zamanda bir tərəfli qaydada beynəlxalq münasibətlərdə məhdudiyyət tədbirlərinin görülməsinə
qoşulmaqdan imtina etməklə bağlı. Biz bilirik ki, qərbdən olan dövlətlərin bir sıra hallarda onların maraqlarına uyğun olanda hansısa dövlətə qarşı, burada söhbət təkcə Avrasiya İttifaqından getmir və yaxud MDB ölkələrindən getmir, dünyada istənilən dövlətə münasibətdə o tədbirləri görürlər. Mədəni baxımdan, siyasi baxımdan, iqtisadi baxımdan, maliyyə baxımdan, bütün digər istiqamətlərdə məhdudiyyət tədbirləri görərək o dövləti öz siyasətlərinə riayət etməyə məcbur edirlər. Yəni, bunların əlində bir soyuq alət kimi istifadə olunur həmişə. Və təbii ki, müstəqil siyasət yürütmək istəyən dövlət bundan həmişə imtina edir. Amma Ermənistan, təbii ki, biz bilirik, götürülən siyasət ondan ibarətdir ki, Ermənistan birmənalı şəkildə böyük bir oyunun aləti olmağa davam edir. Və gələcəkdə MDB dövlətlərinə münasibətdə təbii ki, o tədbirlər tətbiq olunacaqsa, Rusiya kimi nəhəng bir dövlətə qoşulan, Roma statusunu təsdiq edən dövlət digər dövlətlərə qarşı istənilən addıma qoşulacaq, böyük həvəslə qoşulacaq. Ona görə mən düşünürəm ki, Ermənistanın bu addımı istisna olunmur. Təbii ki, bu prosesdən imtina etmək, o müddəalara imza atmaqdan imtina etmək də iş bitmir. Yəqin ki, həmin o dövlətlər bu məsələni müzakirə edəcəklər və Ermənistanın bu mövqeyinə münasibət bildiriləcək. Ermənistanın baş naziri Moskvaya təkcə velosiped sürməyə getməyib. Amma mən çıxışımın əvvəlində qeyd etdiyim kimi Ermənistan artıq Troya atı rolunu öz üzərinə götürüb və Troya atı rolunu öz üzərinə götürən Ermənistan düşünmür ki, bu proseslərdə, yəni Cənubi Qafqazda baş verən proseslərdə Ermənistan bu addımları ilə təkcə Rusiyaya münasibətdə deyil, biz qeyd etdik Azərbaycana münasibətdə də. O Azərbaycana ki, 2-ci Qarabağ müharibəsində Ermənistanı bütün imkanlarından məhrum edib darmadağın etmişdi. Ermənistanı kapitulyasiya aktına imza atmağa məcbur etmişdi və o kapitulyasiya aktına bizim ictimaiyyətin, ümumiyyətlə beynəlxalq ictimaiyyətin gözü önündə imza atmayan Nikol Paşinyan o zamanlar əlindən gələni etdi ki, ona bugün Troya atı rolunu həvalə edən dövlətlər ona havadarlıq etsinlər, onu himayə etsinlər, onu qorusunlar, amma heç bir şey edə bilmədilər. Etdikləri nə oldu? Ayrı-ayrı beynəlxalq platformalarda, BMT Təhlükəsizlik Şurasında, Avropa İttifaqında, Avropa Parlamentində, Avropa Şurası Parlament Assambleyasında və digər öz parlamentlərində Ermənistanla bağlı Azərbaycana münasibətdə qətnamələr qəbul etdilər. O qətnamələrin taleyi nə oldu? Kağız parçasından başqa bir şey olmadı. 93-cü ildə qəbul edilmiş BMT Təhlükəsizlik Şurasının qətnamələrindən irəli gedə bilmədi. Niyə görə? Çünki reallıq buradadır. Ermənistan siyasət yürütmək istəyirsə, Ermənistan inkişaf etmək istəyirsə, Ermənistan öz ərazi bütövlüyünü, suverenliyini, təhlükəsizliyini təmin etmək istəyirsə, Cənubi Qafqaz regionundakı dövlətlərlə münasibətlərini normallaşdırmalıdır. Yoxsa bir yandan Azərbaycana, bir yandan Türkiyəyə qarşı düşmənçilik siyasəti yürüdüb, ərazi iddiaları ortaya qoyub, Fransadan, Amerika Birləşmiş Ştatlarından, özündən minlərlə kilometr, o minlərlə kilometr uzaqda yerləşən dövlətlərdən mədəd ummaq təbii ki, Ermənistanın 2020-ci ildə və 2023-cü ildəki o müqəddəratından başqa bir şey ona vəd etmir. Düşünürəm ki, Ermənistanın baş naziri bu təhlükəli oyunlarından əl çəkməlidir. Necə ki, prezident Cəbrayıldakı... Siz dediniz, Rusiyada bütün hallarda reaksiya verməlidir və bildirməlidir. Çox zaman Rusiya nədənsə ərköyün bir uşaq kimi baxır Ermənistanın bu fəaliyyətinə, Ermənistanın bu addımlarına. Amma atılan addımlar göstərir ki, Paşinyan Rusiya ilə əvvəlki formatda münasibət qurmaq fikrində deyil. Yəni, burada bir qəliz bir düşüncə də, qəliz bir kombinasiya da yoxdur ki, deyəsən ki. Yəni, Rusiyanın lehinə, bugün Ukrayna ilə savaşda vəziyyəti heç də ürəyəç olmayan Rusiyanın əleyhinə əlindən nə gəlirsə eləyir. Amma reaksiyalar adekvat deyil. Baxın, Ermənistanın, biz qeyd edirik ki, Ermənistan ikili siyasət yürüdür. Əslində, ikili deyil, çoxlu, deməli, siyasət yürüdür. Amma bəzi hallarda belə fikir səsləndirilir ki, Ermənistan qərb tərəfindən konkret olaraq Rusiyanın tam orbitindən çıxarılmağa cəhd göstərir. Elə də deyil. Ermənistan Rusiyanın orbitində qalmaqla, amma qərbin yürütdüyü siyasətə uyğun siyasət yürütmək tələbləri ortaya qoyulub və Rusiyanın Cənubi Qafqazdan tam çıxarılmaq niyyəti yoxdur qərbin. Rusiyanın Cənubi Qafqazda zəiflədilməsi və qərbin maraqlarına uyğun şəkildə davranması tələb olunur və ona görədir ki, bu gün də Rusiya bazası Ermənistanda davam mövcuddur. Bu gün də Rusiya Ermənistanın enerji təhlükəsini, çünki Ermənistanın təhlükəsini təmin edən dövlət Rusiyadır və təbii ki, Rusiyanın bu vəzifəsini ondan almaq istəmirlər qərb ölkələri. Ona görə düşünürəm ki, bu çox təhlükəli bir oyundur və bu təhlükəli oyunun mənfi nəticələri mütləq şəkildə Ermənistan xalqına və Ermənistan dövlətinə öz zərbəsini vuracaq. Sağ olun, Xəyal bəy. Vaxtımız yekunlaşdı. Minnətdaram maraqlı söhbətə görə. Çox sağ olun. Hörmətli tamaşaçılar, bununla da verilişimiz yekunlaşdı. Sağ olun, növbəti görüşlərik.
İqtisadiyyat xəbərlərini bizim tarla mürəbbələri təqdim edir. Cari ilin yanvar-avqust aylarında Bakıda ticarət dövriyyəsinin həcmi 2023-cü ilin müvafiq dövrü ilə müqayisədə 5% artaraq 21 milyard 521 milyon manat olub. Bakı Şəhər Statistika İdarəsinin məlumatına görə, ticarət şəbəkəsində satılmış ərzaq məhsullarının, içkilərin və tütün məmulatlarının dəyəri əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 4% artaraq